Qarabağdakı keçmiş qondarma rejimin təhlükəsizlik şurasının sədri Samvel Babayan Ermənistandadır. Global Info az xəbər verir ki, bu barədə özü danışıb. Erməni jurnalistlər onunla əlaqə saxlayaraq Qarabağdakı son vəziyyətlə maraqlanmağa çalışıblar. Babayan isə cavabında İrəvanda olduğunu və daha sonra müsahibə verəcəyini bildirib. Qeyd edək ki, Samvel Babayan Arayı Qartunyandan sonra keçmiş qondarma rejimin lideri vəzifəsinə əsas namizətlərdən idi. Lakin onun namizətliyi müxtəlif əsaslarla rədd edildi, özü isə təzyiqlərə məruz qaldı. Maraqlıdır ki, Ermənistanda keçirilən aksiyalar çərçivəsində müxalifət liderləri Nikol Paşinyanın hakimiyyətdən salınacağı təqdirdə baş nazir postuna namizədlərinin olduğunu açıqlayıblar. Açıqlamadan bir neçə saat keçdikdən sonra ermənilər üçün ciddi siyasi figur sayılan Babayanın İrəvanda olmasına dair açıqlaması müzakirələrə səbəb olub. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.